Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi əməliyyat zamanı düşmənlə məxfi əməkdaşlıq etməkdə şübhəli bilinən şəxs saxlanılıb. Qurumun yaydığı məlumata görə başlanılan cinayət işi üzrə Azərbaycan vətəndaşı 41 yaşlı Emil Məmmədov dövlətə xəyanət etməkdə şübhəli bilinib. Araşdırmalarla onun ölkəmizin suverenliyi, ərazi toxunulmazlığı, dövlət təhlükəsizliyi və müdafiə qabiliyyəti zərərinə düşmən tərəfinə keçdiyi məlum olub. Belə ki, xarici xüsusi xidmət orqanının nümayəndələrinin tapşırıqlarını yerinə yetirərkən onlara kömək etmək məqsədi ilə maddi olaraq müqabilində 3-cü ölkə ərazisində Ermənistan xüsusi xidmət orqanının əməkdaşları ilə görüşüb. Bununla Emil Məmmədov məxfi əməkdaşlığa cəlb edilib. Azərbaycan dövlət təhlükəsizliyi zərərinə istifadə oluna biləcək məlumatların toplanması barədə tapşırıqlar alıb, onların icrası istiqamətində fəaliyyət göstərib. Həmçinin Ermənistan xüsusi xidmət orqanının nümayəndələri ilə əlaqələrinin gizliliyinə dair təlimatlandırıldığı məlum olub. Emil Məmmədov Cinayət Məcəlləsinin dövlətə xəyanət maddəsi ilə məsuliyyətə cəlb olunaraq məhkəmənin qərarına əsasən həbs edilib. Hazırda istintaq əməliyyat tədbirləri davam etdirilir.